Bu il universitetə girən tələbələrə, yeni işə girənlərə, müdirlərə, rəislərə ən gözəl hədiyyə bax budur. Deməli, bax bu hissəsində işıq yanır. Bura istədiyiniz adı biz sizin üçün yazırıq. Kimə hədiyyə verirsə həmin şəxsin adını. Üst tərəfinə burada telefonu qoyduqda wireless-lə başlayır enerji yığmağa. Telefonu baxın, MagSafe hissəsini, yəni ortalama qoyursunuz, yığır. Bu hissəsində 32 GB flash kartı var məlumatları yazmaq üçün. Açdıq içərisin. İçərisində burada kartlar qoymaq üçün, sənəd, pul qoymaq üçün burada yeri var. Dəftəri var. Dəftəri istifadə etdikdən sonra bu bağlıdır. Yenidən alıb təzədən içərisinə yerləşdirib istifadə edə bilərsiniz. Satışda bu dəftərlərdən olur. 8 minlik power bankı var. Simsiz dolumu dəstəkləməyən telefonlar üçün şnurla zaryadkaya qoymaq üçün belə şnurları var. Burada qələm qoymağa yeri var. Çox qəşəng, möhtəşəm bir şeydir. Üstəlik bunu sizə bu cür hədiyyəli qutuda verəcəyik. Kiməsə hədiyyə verərkən çox qəşəng, möhtəşəm də görsənir.